Balıq ovunda istifadə edilən torların əksəriyyəti sintetikdir. Balıq sənayesində müəssisələrin 95% təbiətin düşməni olan bu torlardan istifadə edir. Təkcə ötən il 65 min metr sintetik tor hövzələrdən yığışdırılıb. Balıqların artımının qarşısını alaraq sürətli azalmasına yol açan belə torlardan istifadə dünyada eləcə də Xəzəryanı ölkələrdə qadağandır. Balıq və digər su bioresurslarının mühafizəsi qaydalarının pozulmasına görə 700 manatdan 1700 manata dək cərimə nəzərdə tutulur. Həmin torlar sintetik olduğuna görə uzun müddət təbiətdə qala bilir və onun çürüməsi, təbiətdə öz-özünə çürüməsi çox gec müddətdə baş verdiyinə görə o su balıqları eyni zamanda digər su bioresursları üçün təhlükə mənbəyinə çevrilir, həm də ki bir tullantı olaraq su hövzələrində qalır. Balıqların kürləmə dövründə eyni zamanda onların sərbəst hərəkətinə, miqrasiyasına ciddi şəkildə mane olur.